Dövlət Miqrasiya Xidməti tərəfindən qanunsuz miqrasiyaya qarşı keçirilmiş tədbirlər zamanı son 3 gündə 68 əcnəbi saxlanılıb. Onlardan 11-inin qanunsuz əmək fəaliyyəti ilə məşğul olduğu, 5-inin qeydiyyat ünvanı üzrə yaşamadığı, digər 52 nəfərin isə ölkə ərazisində qanunsuz yaşadığı müəyyən edilib. 48 nəfər barəsində inzibati qərarlar qəbul edilib. Digər əcnəbilər respublika hüdudlarından kənara çıxarılması istiqamətində müvafiq tədbirlər görülür.